İçəri şəhərdən Qız Qalasının önündən salamlayıram. Lakin Qız Qalası bugün həmişəki görkəmində deyir bir fərqlidir. Sizin də artıq bildirdiyiniz kimi Ümumdünya Səhiyyə Ümumdünya Vərən Mübarizə Günü ilə əlaqədar qədim tarixi memarlıq abidəsi bugün qırmızı rəngə boyanıb, qırmızı rənglə işıqlandırılıb. Belə deyim, məqsəd bütün dünyanı Vərəmlə Mübarizə diqqəti Vərəmlə Mübarizəyə yönəltməkdir. Vərəmlə Mübarizə aparan insanların ağrı və çətinlik diqqət çəkmək, həmçinin onlarla həmrəyliyi nümayiş etdirməkdir. Hər il Ümumdünya Vərəmlə Mübarizə Günü ilə əlaqədar bütün dünya belə bir aksiya keçirir. Aksiya yalnız bugün keçirilir və 22:00-a da davam edəcək. Onu da xatırlatmaq istəyirəm ki, hər il dünyada 10 milyondan çox insan vərəmə yoluxur və 1,5 milyon insan dünyasını dəyişir. Yəni bu xəstəlik bir dəqiqədə 3 insanın həyatına son qoyur. Ümumdünya Səhiyyə Təşkilatı da dövlətləri bu sahədə investisiyanı artırmaqla vərəmə son qoymağa çağırır. Təşəkkür edirik Rəqsanə. Bu xəstəlikdən əziyyət çəkən hər kəsə şəfa diləyir. Hər birimizin sağlam qalmasını arzu edirik.